Salam, Kanal 13 Neftində xəbərlərə baxırsınız. Ermənistan danışıqların davam etdirilməsinə tərəfdardır, lakin ATƏT-in Minsk qrupundan açıqlama tələb edir. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Ermənistan və Qarabağ Təhlükəsizlik Şuralarının birgə iclasında bildirib. Ermənistan baş nazirinin məsuliyyət yükünü öz üzərindən atmaq istəməsi və Qarabağ xalqını təmsil edə bilməməsi barədə fikirlər cəfəngdir. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan çərşənbə axşamı Ermənistan və Qarabağ Təhlükəsizlik Şuralarının birgə iclasında bildirib. Stat, hər hansı spekulyasiyaya yol verilməməsi üçün bunu bəyan etməyə vacib sayırım. Ermənistan Respublikası olub, var və Qarabağın təhlükəsizliyi üçün bir nömrəli qarant olacaq və dinc prosesdə öz iştirakını davam etdirəcək. Sonra Paşinyan bildirib ki, ATƏT-in Minsk qrupu həmsədrlərinin danışıqlar prosesində əsas kimi təklif etdikləri 3 prinsip və 6 elementi Ermənistanın qəbul etməsi ilə bağlı sualı cavablandırmağı vacib sayır. Bu, həqiqətən vacib məsələdir və bizim açıqlamalara ehtiyacımız var. Bu prinsiplər praktikada nə deməkdir, onları şərh etməyə kimin hüququ var? Bu, vacibdir, çünki bu prinsipləri Azərbaycan təfsir edib, bizim üçün qəbul edilməzdir. Əlbəttə, biz bu prinsiplərlə bağlı öz şərhlərimizlə çıxış edə bilərik, ancaq bu faydasızdır, çünki bizim məqsədimiz mübahisə deyil, effektli danışıqlar prosesidir. Danışıqlar prosesində fikir ayrılığına səbəb olmayan bəyanatlar əsas olmamalıdır. Lakin həmsədrlərin təklif etdikləri prinsiplər, elementlər son 10 ildə ən müxtəlif şəkildə təfsir edilir. Odur ki, yaxın danışıqlar prosesində əsas məqsəd 3 prinsip və 6 elementin açıqlanması olmalıdır. Biz belə söhbətə hazırıq, deyə Nikol Paşinyan bildirib. Rəsmi Bakı və ATƏT-in Minsk qrupunun timsalında beynəlxalq vasitəçilər hələlik Nikol Paşinyanın bu qarmaqarışıq bəyanatını şərh etməyiblər. Lakin onun sözlərindən belə nəticəyə gəlmək olar ki, Ermənistan Azərbaycanla danışıqları davam etdirəcək. Ermənistan baş naziri sərsəm bəyanatlar verməkdə davam edir. O bildirib ki, Azərbaycan ictimaiyyətinin sülhə hazırlanması təkcə Azərbaycan hakimiyyəti ilə yox, həm də Ermənistan hakimiyyətinin iştirakı ilə həyata keçirilməlidir. Ermənistan kütləvi informasiya vasitələri Ermənistan və Dağlıq Qarabağ Təhlükəsizlik Şuralarının birgə iclasının təfərrüatları Nikol Paşinyanın çıxışı ilə bağlı yazıların dərcini davam etdirir. Paşinyan bildirib ki, Ermənistan hakimiyyəti Azərbaycan ictimaiyyətinin sülhə hazırlanmasında iştirak etməlidir. Onun sözlərinə görə xalqların sülhə hazırlanması danışıqlara cəlb edilmiş hökumətlərdən birinin məsələsi ola bilməz. Bu, birgə işdir. Mən onu nəzərdə tuturam ki, məsələn, Azərbaycan ictimaiyyətinin sülhə hazırlanması təkcə Azərbaycan hakimiyyəti ilə yox, həm də Ermənistan hakimiyyətinin iştirakı ilə həyata keçirilməlidir, deyə baş nazir bildirib. Onun sözlərinə görə məhz bunun dərk edilməsi onu 2018-ci ilin payızında Ermənistan Milli Məclisində görünməmiş bəyanatla çıxış etməyə məcbur edib və o bildirib ki, münaqişənin həlli həm də Azərbaycan xalqı üçün məqbul olmalıdır. Qarabağın danışıqlar prosesində iştirakına toxunan Nikol Paşinyan deyib ki, bu Azərbaycan prezidenti İlham Əliyev və ATƏT-in Minsk qrupunun həmsədrləri ilə müzakirələr zamanı mühüm məsələlərdən biri olub və qalır. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva Ermənistan baş nazirinin başçılığı ilə bu ölkənin Təhlükəsizlik Şurasının Xankəndində keçirilən iclasını dəyərləndirərkən bildirib ki, Azərbaycanın ərazi bütövlüyü müzakirə obyekti ola bilməz. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva və Ermənistan baş nazirinin başçılığı ilə bu ölkənin Təhlükəsizlik Şurasının Xankəndində keçirilən iclasını dəyərləndirib. Stat, görünür, hər bir məsələ öz yerini tapır. Ermənistan baş naziri ölkəsinin Təhlükəsizlik Şurasının növbədənkənar iclasını Azərbaycanın işğal olunmuş Xankəndi şəhərində keçirirsə, demək Dağlıq Qarabağ bölgəsi ermənilərinin danışıqlara cəlb edilməsi cəhdlərinə ehtiyac qalmır. Mətbuat xidməti bildirir ki, münaqişənin həlli üzrə uzun illərdir davam edən danışıqlar prosesinin formatı aydındır və ATƏT-in konsensus qərarı ilə bu məsələ müəyyən edilir. 1992-ci il ATƏT-in Helsinki qərarı ilə ölkəmizin Dağlıq Qarabağ bölgəsinin hər iki icması maraqlı tərəf qismində müəyyən olunub deyə Xarici İşlər Nazirliyinin mətbuat katibi bildirib. Münaqişənin həlli üzrə prinsipləri gəldikdə isə mətbuat xidməti bəyan edir ki, Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədlər çərçivəsində ərazi bütövlüyü hər hansı bir şəkildə müzakirə obyekti ola bilməz. Xarici İşlər Nazirliyi vurğulayır ki, Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın işğal edilmiş ərazilərindən çıxarılması və bu ərazilərə məcburi köçkünlərin geri qaytarılması istiqamətində konkret addımların atılmasının vaxtı çoxdan yetişib. Sülhün və əminamanlığın təmin olunmasında maraqlı olan tərəf digər dövlətin ərazilərini işğal altında saxlamaz. Rusiya Xarici İşlər Nazirliyi öz vətəndaşlarına Azərbaycana getməməyi tövsiyə edib.
Buna səbəb kimi isə ermənilərin Azərbaycana buraxılmaması göstərilir. Rusiya Xarici İşlər Nazirliyi növbəti anti-Azərbaycan bəyanatı ilə çıxış edərək ölkə vətəndaşlarını Azərbaycana səfər etməyi məsləhət görməyib. Səbəb kimi Azərbaycanın erməni əsilli Rusiya vətəndaşlarına ölkəyə girişə icazə verməməsi göstərilir. Azərbaycanın sərhəd xidməti birbaşa və ya dolayı olaraq erməni millətinə aid əlamətləri olan şəxsləri vətəndaşlığından asılı olmayaraq ölkə ərazisinə buraxmaqdan imtina etməkdə davam edir. Səbəb kimi bu cür şəxslərin təhlükəsizliklərinin təminatının mümkünsüzlüyü göstərilir. Azərbaycan Respublikasına gələn Rusiya Federasiyası vətəndaşlarının etnik əlamətinə görə ayrı seçkiliyə məruz qalmalarının yol verilməzliyi haqqında Rusiya tərəfinin Azərbaycan tərəfinə dəfələrlə etdiyi müraciətlər cavabsız qalır. Rusiya Xarici İşlər Nazirliyinin saytında dərc edilmiş bəyanatda belə deyilir. Məlumatda deyilir ki, bunlar nəzərə alınaraq Xarici İşlər Nazirliyi Rusiya vətəndaşlarına Azərbaycana səfərləri planlaşdırarkən mümkün riskləri hər tərəfli ölçüb biçməyi təkidlə tövsiyə edir. Qeyd edək ki, Rusiya Xarici İşlər Nazirliyi xüsusilə də qurumun mətbuat katibi Mariya Zaxarova ənənəvi olaraq erməni pərəst mövqedən çıxış edir. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi həmçinin mütəmadi olaraq Ermənistan tərəfindən Azərbaycan vətəndaşlarına hüquqlarının pozulmasını qulaq ardına vuraraq ermənilərə girişə qadağa qoyulduğu üçün Azərbaycan tərəfinin ünvanına tənqidi fikirlər səsləndirir. Gürcüstan Ermənistana qaz tranziti barədə Rusiya ilə razılaşıb, bunu Gürcüstanın baş naziri Mamuka Baxtadze mətbuata açıqlamasında bildirib. Gürcüstanın İqtisadiyyat və Dayanıqlı İnkişaf Nazirliyi Rusiya qazının bu ölkə ərazisindən Ermənistana tranzitinə dair yeni müqavilə üzrə Qazprom şirkəti ilə apardığı uzun müddətli danışıqları başa çatdırıb. Bu barədə Gürcüstanın baş naziri Mamuka Baxtadze bugün keçirdiyi mətbuat konfransında məlumat verib. Baş nazir bildirib ki, əldə olunan razılaşmada Tbilisinin maraqları nəzərə alınıb. Onun sözlərinə görə müqavilənin detalları hökumətin iclası başa çatdıqdan sonra İqtisadiyyat və Dayanıqlı İnkişaf Nazirliyinin verəcəyi bəyanat zamanı məlum olacaq. Beynəlxalq Hüquqşünaslar Komissiyası Azərbaycan Vəkillər Kollegiyasına çağırış edib. Çağırışda bildirilir ki, vəkil Elçin Sadıqovla bağlı qərar dərhal ləğv olunmalıdır. Beynəlxalq Hüquqşünaslar Komissiyası vəkili Elçin Sadıqovun 25 fevral 2009-cu il tarixində Vəkillər Kollegiyasının rəyasət heyətinin qərarı ilə töhmət almasından narahatlıq duyduğunu ifadə edib. Beynəlxalq Hüquqşünaslar Komissiyası Vəkillər Kollegiyasını bu qərarı ləğv etməyə və hüquqları pozulan insan hüquqları təmsilçilərinin müstəqil şəkildə təmsil olunmasına maneə törədilməməsi üçün tədbirlər görməyə çağırıb. Qurum bəyanatında qeyd edib ki, vəkilin peşə mədəniyyətinə və məsuliyyətinə uyğun şəkildə icra etdiyi aktlara görə məsuliyyətə cəlb edilməsi vəkillərin müstəqilliyini və insan hüquqlarının qorunmasını təhlükə altına alır. Azərbaycanda vəkillərin vəzifələrini müstəqil həyata keçirilməsinə təsir göstərir. Beynəlxalq Hüquqşünaslar Komissiyası vəkillərin öhdəlikləri ilə əlaqədar BMT-nin əsas prinsiplərinə əsasən hüquqşünasların öz müştərilərinin maraqlarına həmişə hörmətlə yanaşmalı olduğunu xatırladıb. Bu prinsipə görə vəkillər öz müvəkkillərinə hər cür kömək etməyə və öz maraqlarını müdafiə etmək üçün qanuni tədbirlər görməyə kömək etməlidir. Hazırki işdə Elçin Sadıqovun təqdim etdiyi şəkillərdən və videolardan Səfərovun şiddətə məruz qaldığı aydın görüldüyü üçün vəkilin müvəkkilinə işgəncə barədə şikayət edə biləcəyi haqqında məlumat verməsi nəinki onun hüququdur, həm də onun vəzifəsidir. Vəkilin bunu etməməsi peşə etikasını və vəzifələrini pozması demək olardı. Beynəlxalq Hüquqşünaslar Komissiyası həm də hüquqşünasın müvəkkili ilə konfidensial görüş hüququnun pozulmasından narahatdır, deyə bəyanatda vurğulanır. Bu saatlıq bu qədər, axşam xəbərlərini izləməyi unutmayın.